Dikkat edin azizler. En maraqlı yerlerinden biri budur. Əsləm Türkünün. Deyir, meydana çıxanda Qala Ali İbnül Hüseyin Zeynul Abidin. İmam Zeynul Abidin aleyhisselam dedi ki, İrfa'u tərəfəl xeymə. Xəstəydi İmam Zeynul Abidin aleyhisselam, yatağından qalxa bilmirdi. And ola Allaha ki, mən bu Kərbala vaqiyəsinin içində oxumuşam. İmam Zeynul Abidin aleyhisselam, qardaşı Ali Əkbər də meydana çıxdı, amma bu sözü demədi. Əmisi oğlu, İmam Həsənin oğlu Həzrəti Qasim də meydana çıxdı. İmam Zeynul Abidin aleyhisselam bu sözü demədi. Deyir, Əsləm Türkü meydana çıxıb Rəcəz oxuyanda düşmənə səsi gəlirdi İmam Zeynul Abidin aleyhisselama. Və İmam Zeynul Abidin aleyhisselam dedi ki, İrfəu tərəfəl xeymə, xeymə yani çadır, o çadırın bir tərəfini qaldırın. Lənzur keyfə yuqatil, mən baxım görüm Əsləm necə döyüşəcəkdi. Xeymənin bir tərəfini qaldırın. Mən görüm Əsləm necə döyüşəcəkdi. Dalından İmam Zeynul Abidin aleyhisselam nə buyurur? Fəkənə ni'məl müqatil. O necə də gözəl döyüşkəndi. O necə də gözəl qəhramandı. Kimdir Əsləm Türkünün tayı? Kimdir Əsləm Türkünün məqamında olan? İmam Zeynul Abidin ona həsrətlə baxır. Çadırın deyir bir tərəfini qaldırın. Mən onun döyüşünə baxım. Bax, Azərbaycanlı balası Əsləm Türkü budur. Gəlin tanıyağın. Millətimizin başını İmam Hüseynin yanında ucaldan kişi budur. Azərbaycan xalqının Əhl-i Beyt yanındakı məqamına imza atan şəxs Əsləm Türküdür. Və onun kimi də bütün tarix boyu Əhl-i Beyt əleyhimussalamın haqqını müdafiə edən, tarixdə yazırlar ki, 3000 nəfər də Azərbaycandan gedibdi muxtarın qoşununda iştirak eləməyə və İmam Hüseyn əleyhissalamın qisasını almağa. İmam Zeynul Abidin əleyhissalam buyurdu ki, qaldırın, mən də onun döyüşməyini görüm. O necə də gözəl döyüşəndi. O necə də gözəl Əhl-i Beyt yolunda canını fəda eləyəndi. Sonra tarixdə yazırlar ki, İmam Hüseyn əleyhissalam əshabının içində 9 nəfərə, 7 nəfər daha doğrusu. İmam Hüseyn əleyhissalam əshabının içində 7 nəfərin zərbətlənib 7 nəfər yerə düşəndə İmam Hüseyn əleyhissalam qabağına qaça-qaça getdi. 7 nəfərdən biri İmam Hüseynin görəndə ki vuruldu, yıxıldı yerə. 7 nəfərdən biri Əsləm Türküdür ki İmam Hüseyn əleyhissalam qabağına qaça-qaça getdi. Əsləm Türkünün. Deyir, gəldi İmam Hüseyn əleyhissalam Əsləm Türkünü aldı qucağına. Boynunu qucaqladı. Əsləm Türkü gözləri qan içində idi. Son nəfəslərini verirdi Əsləm Türkü. Deyir, İmam Hüseyn əleyhissalam ağlayırdı Əsləm Türkü qucağında. Gözlərini açdı. Dedi ki, ağa, daha doğrusu gözlərini açdı və güldü Əsləm Türkü. İmam Hüseyn əleyhissalam dedi ki, Əsləm, dedi, Əsləm, niyə gülüsən? Dedi, və mən misli, yəbnə Rasulillah. Mənim kimi kim ola bilər, ey Peyğəmbərin balası? Yer üzündə mənim kimi kim ola bilər? And ola Allaha, bu məqama heç kim çata bilməz. Dedi, mənim kimi kim ola bilər? Allah Rəsulunun balasının, cənnət cavanlarının ağasının mübarək üzü mənim üzümdədir. Çünki İmam Hüseyn əleyhissalam üzünü onun üzünə qoyub ağlayırdı və İmam Hüseyn əleyhissalamın mübarək gözündən tökülən yaş Əsləmin üzünə töküləndə gözlərini açdı, fətəbəssəmə, güldü. İmam Hüseyn əleyhissalama dedi ki, ağa, məndən xoşbəxt kim ola bilər? Və bir dənə söz dedi Əsləm Türkü. İmam Hüseyn əleyhissalam dedi ki, niyə xoşbəxtsən Əsləm? Dedi, məni qul süfrəsindən şah süfrəsində otusturan Allaha həmd olsun. Mən qul uydum, ağa. Qul süfrəsində əyləşirdim, qul çörəyi yiyirdim. Sən gəldin, məni azad elədin. Mən indi şah süfrəsində oturmuşam. Mən indi Rəsulullahın süfrəsində oturmağa gedirəm. Bax, Əsləm Türkü belə bir insan idi. Və sonra onun haqqında yazırlar ki, Əsləm Türkünün, İnşallah bunu da deyim, söhbətimi tamamlayıram. Kitablarda gəlir, ziyarətnamələrdə gəlir ki, hansı ziyarətnamələrdə deyir, Süleyman adı gəlirsə də Süleyman adı. Bilin ki, o Əsləm Türküdür. Və onun haqqında bunu da buyurur ki, Vahuva xəssəhul imamul mehdi əccəlallahu tərəcə fərəcəhu. Əsləm Türkü İmam Mehdi əleyhissəlama, İmam Mehdi Aleyhisselamın o 313 nəfər ki demişik seçilmiş İmam Mehdi Aleyhisselamın sahabəsi olacaq. Baxın, Əsləm Türkünün haqqında yazıblar ki, Vahuva
en xassahul imam el Mehdi əccəlallahu ta'ala fərəcəhu şərif. İmam Mehdinin xüsusi yavərlərindən olacaq. Mən bunu da deyim inşallah siz əziz qardaşlarıma. Əsləm Türkü 4 dənə imamı görübdü. 4 imamın xidmətində olubdu. Bir imam Həsənin xidmətində olub. Çünki dedim axı imam Həsənlə imam Hüseyn əleyhissalam Əsləm Türkünü ikisi də bir aldılar. Həmin o satanda Əsləm Türkünü qul bazarında İmam Həsənlə İmam Hüseyin əleyhissalam ki onu bilir aldı. İmam Həsənində xidmətində durub, İmam Hüseynində xidmətində durub. İki cənnət cavanlarının tələbəsi olub Əsləm Türkü. İki cənnət cavanlarının mübarək möizələrinə qulaq asıbdı. İki cənnət cavanlarının mübarək üzünə baxıb Əsləm Türkü. Ondan sonra İmam Zeynalabdin əleyhissalamın xidmətində durub, üçüncü imam və İmam Muhammed Baqir əleyhissalamın Kərbalada 5 yaşı var idi. Əsləm Türkü İmam Baqir əleyhissalamın da xidmətində olubdu 4 və hədisdə də gəlir ki, İmam Mehdinin də xüsusi yavərlərindən olacaqdı Əsləm Türkü. Bu da 5. 5 imamın xidmətində olan və 5 imamın əzizlədiyi bir şəxsdir Əsləm Türkü. Allah təbarək və təala Allah'a ant verirəm izzətinə, cəlalına. Allah təbarək və təala bütün Allah yolunda şəhid olanların ruhlarını şad eləsin. Allah təbarək və təalanı ant verirəm izzətinə, cəlalına. Bu İmam Hüseynin matəm müsibətləri günlərində Allah bizim Azərbaycan şəhidlərinin ruhlarını şad eləsin. Allah təbarək və təala yaralı qazilərimizin dərdlərində məlhəm olsun inşallah. Allah təala o analarımız ki var, şəhid anaları, bu İmam Hüseyn əleyhissalamın müsibəti hörmətinə, necə ki xanım Zeynəb salamullahi aleyhə o müsibətlərə Allah səbir verdi, səbir göstərdi. Allah şəhid analarımıza səbir versin. Allah təbarək və təala millətimizi qorusun. Allah Təbarək və Teala dövlətimizi və sərhədlərimizi qorusun. Allah Təbarək və Teala Azərbaycan xalqını yerin göyün bəlasından hifz eləsin, qorusun. Allah bizim izzətimizi daha da artırsın. Allah bizim şövqümüzü, imanımızı artırsın. İmanla olanda insan, imanla olanda bir millət o Allah yanında ən əziz təbəqəyə gəlib çatır. Necə ki, bəyək ayədə də oxudum ki, Allah vurur ki, İnna cəəlnəkum şüubən və qəba ilə mən sizi millətlərə və xalqlara böldüm. Amma inna əkrəməkum indallahi ətqakum. Sizin Allah yanında ən hörmətliləriniz, Allahdan qorxan təqvalı olanlarınızdır. Allah bizim xalqımızı, millətimizi Allahdan qorxan və təqvalı olan millətlərdən qərar versin. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkat.